Instagramın cəmiyyəti yönləndirdiyi, gündəm yaratdığı dövrdə orada 10 milyon izləyici sayını keçən ilk azərbaycanlı blogger Hüseyn Həsənov haqqında danışmasaq günah olar. Hələ bir neçə ay əvvəl Bakıda yerləşən 28 mol ticarət mərkəzində sayəsində yaranan izdiham bir çoxlarında sual işarəsi yaratdı. Gənclər onu niyə bu qədər çox sevir? Onun vəzifəsi və peşəsi nədir? Keçən ay keçirdiyi yarışma və sonda izləyicisinə Galindvagen hədiyə etməsi isə ikinci sualı yaratdı. 24 yaşlı gənc bu var dövlətə necə sahib olub? İndi isə Show TV olaraq Oxu Aza istinadən azərbaycanlı olan blogger Hüseyn Həsənovla bağlı bəzi məlumatları sizin diqqətinizə çatdırırıq. O, 5 iyun 1994-cü ildə Sankt-Peterburq şəhərində anadan olub. 2015-ci ildə Sankt-Peterburq İqtisad Universitetinin fərqlənmə diplomu ilə bitirib. Universitetdə KVN komandasında çıxış edib. KVN komandasının üzvləri qısa video çəkərkən, onlardan biri zəng edib çəkiliş üçün Hüseynin maşınını istəyib. Beləcə onun maşını videoya çəkilib. Hüseyn Həsənov da çəkilişin maraqlı olduğunu görüb və növbəti dəfə hansısa epizodik rolda çəkilmək istədiyini deyib. Həmin video uğurlu oldu. Hamı o balaca saqqallı qara oğlanı necə tapaq deyə soruşurdu. Mən də Instagramda qeydiyyatdan kestim deyə Hüseyn bildirib. 15 saniyəlik video çarxlar sayəsində tanınan bloggerin Instagram hesabında bir postun qiyməti 600-700 min rubuldur. Paylaşımlar 33 milyonluq auditoriyanın baxışını qazanır. Əvvəlcə telefonla hobi kimi çəkilişlərlə başlanan bloggerlik 2017-ci ildə komandada 10 insanın işləməsi ilə inkişaf edib. Videoçarxlarda ciddi məsələlərə toxunulmasa da, gəncləri güldürən və maraqlandıran mövzulara əsasən oğlanlarla qızların tanışlığı və münasibətləri mövzusuna toxunulur. Atasından qalma restoran biznesi ilə məşğul olmaq üçün onun başqa seçimi olmayıb. Sonradan öz DD markalı kişi geyimi brendini yaradıb. Uşaqlıqda qırmızı maşın kolleksiyası arzusu olan, indi isə onu reallaşdıran Hüseyn Həsənovun gənclərə tövsiyəsi budur. İstənilən sahədə hərəkət və heç kimə qulaq asmamaq lazımdır. Sən nə isə etməyə başlayanda heç biri dəstək olmayacaq. Edə bildiyini, bacardığını göstər və heç kimə qulaq asma. Bloggerin ziyanlı vərdişlərindən uzaq idmanla məşğul olması, muzeylərə baş çəkməsi, kitab oxuması, həmçinin xeyriyyəçilik etməsi, kimsəsiz uşaqlara hədiyələr aparıb sevindirməsi də nəzərə çarpır. Bir ayda sosial şəbəkələrdən 4 milyon rubl, təxminən 105 min manat qazandığını deyən gənc, 5 il sonra ən zəngin insanların siyasına düşməyi planlaşdırır və özü də bu plana inanır.